بسم الله الرحمن الرحيم. عن النبي صلى الله عليه وآله وسلم الله پیغمبر buyurur: كفاك بثنائك على أخيك إذا أستى إليك معروفا أن تقول له جزاك الله خيرا. كفايت eləyər sənə, əgər bir mömin qardaşın sənə xeyir, yaxşılıq edibsə, bir xeyirxahlıq edibsə, ona sadəcə bu sözü deyəsən: Allah sənə xeyir versin, mükafatı xeyirli eləsin. Yəni bu işin nəbərin əvəzində sənə xeyir versin. وَإِذَا ذُكِرَ وَلَيْسَ هُوَ فِي الْمَجْلِسِ. Və əgər o adam orada yoxdursa, həmin sənə yaxşılıq edən insan. أن تقول جزاه الله خيرا. Deyəsən جزاه الله خيرا. Yəni Allah ona mükafat versin, xeyir versin. Yanındadırsa cəzakəllah, sənə xeyir versin. Yanında dursə, onun haqqında danışırlarsa cəzahullah xeyir, yəni hu, yəni ona xeyir versin. Əgər onun üçün fəin əntə və izə əntə qad kafeytəhu, əgər belə eləsin, sən elə bil ki onun mükafatına, onun etdiyinə təşəkkür edirsən, onun əvəzin vermirsən ona, həmin o sözlə dua eləmirsən olsun. Və an əmiril müminin aleyhissalatu vəssalam, və İmam Əl-Əsəlmən hədis var, buyurur: Kana Rasulullah sallallahu aleyhi və alif mükəffərən la yuşkaru məğrufuhu. Allahın Rəsulü mükəffər olub, yəni onun etdiklərini heç kəs təşəkkür eləməyib ona, mərufuna, yəni xeyir işinə təşəkkür eləyən olmayıb. Vaqat kana mərufuhu alə Qureyşi vəl Ərəbi vəl Əcəmi. O xeyir işlər görüb, çoxlu xeyir verib Qureyşiyə, Ərəbə, Əcəmə. Və mən kana əğzəm min Rəsulilləh mərufən alə həzəl xəlq. Və kimdir Peyğəmbərdən daha böyük bu xəlqə xeyir verən, bu məxluqata? Və kədəlikə nəhnu əhlül beyt, həmçinin biz əhlül beyt də bucuruyuk, mükəffərun, bizi də təkfir ediblər, yəni şükür eləməyiblər bizə, təşəkkür eləməyiblər. Və la yuşkaru məruf, mərufuna, bizim xeyir işimiz, məruf işimiz təşəkkür olunmayıb. Və xiyarul müminin mükəffərun, müminlərin xeyirlisi də mükəffərdirlər, yəni onlara da təşəkkür eləmirlər, onlar bir xeyir iş görəndə. Və la yuşkaru mərufuhum, təşəkkür olunmur onların xeyir işləri. Buyurur İmam Sadiq aleyhisselam: Lə'nəllah qati'i səbilil məruf. Allah lənət eləsin məruf yolun işin kəsənin. Yəni məruf yolu kim kəsirsə, Allah ona lənət eləsin. Qilə deyildi, yəni soruşuldu imamdan belə deyil. Və mə qati'u səbilil məruf. Və kimdir bu adam ki mərufun, xeyir işin yolunu kəsir? İmam buyurdu, qalə aleyhissalatu vəssalam: Ər-rəculu yusna'u iləyil məruf. Bir kişi ki ona xeyir işlər görülür, olsun, ona kömək olunur. Yukaffiruhu, belə deyir, o insan ona təşəkkür eləmir, küfr edir ona, belə deyir. Və yəmtəni'u sahibəhu, və həmin o xeyir iş görənə də mane olur. Minən yasna'a vəlikə ilə qeyri, ki bu xeyir işi başqası üçün diyorsun. Həm özü təşəkkür eləmir, həm də başqasını da qoymur, o kömək eləsin. Və anhu, və İmam Sadiq Rəsəmdən bir hədis də var: Mən qasurat yaduhu bil mükafat. Hər kəsin ki əli qısa ola, yəni kimisə xeyrinin əvəzini verə bilməyə, yəni əvəz, qarşılıqlı bir əvəz verə bilməyə, fəliyyudul lisanəhu bir şükür, heç olmasa dili ilə şükür eləsin, çox sağ olsun ona. Bir hədisdə var: Min haqqi şükri lillahi ta'ala ən təşkur mən əcrə tilqə ni'mə alə yədihi. Allaha şükür etməyin haqqından biri budur ki, şükür elə insan və yaxud sən şükür edəsən o kəsə ki o neyməti Allah onun əlinə sənə verir. Yəni insana təşəkkür eləyəsən. Və qalə Rasulullah sallallahu aleyhi və aleyhi, Allahın Peyğəmbəri buyurmuşdu: Fələthun minəz-zunub tuaccəlu uqubətuha. Üç də günah var ki onun cəzası tez gələr. Və la tuaxxaru iləl-əxirə, və axirətə saxlanılmaz. Dərhal dünyada verir. Bir, uqubul valideyn, valideynlərə haqq olmaq, yəni ağ valideyn bizdirik. Vəl ki, vəl bəğyu aləl-nəs, insanlara zülm eləmək, zülmün əvəzi bu dünyadadır və sonra da axirətdə. Və kufrul ihsan, və ihsana küfr etmək, yəni təşəkkür eləməmək insanlara. Sənə yaxşılıq elə, sən təşəkkür eləmsən, bunun cəzası tez gələr. Bir hədisdə də var, buyurur Allahın Rəsulü sallallahu aleyhi və aleyh: Əsra'ul zunubi uqubətən kufranun ni'mə. Günahların içində günahlar ki, onun cəzası tez gələr, daha tez gələr. Kufranın ni'mə, nimətə küfr etməkdir. İstəyir Allaha deyəsən, istəyir insanlara, fərq yoxdur. Bir hədisdə var, qalə Rıza aleyhisselam, İmam Rıza aleyhisselam buyurur: Mən ləm yəşkur əl-mun'imə. Hər kəs mun'imə, minəl məxluqin, yəni insanlardan olan mun'imə təşəkkür eləməsə, mun'imə yəni nimət verən, sənə nəzə eləyib, yaxşılıq eləyib.
pul verib məsələn ya ev verib məsələn kim ona şükür eləməsə ləm yaşkur Allah o Allah'a şükür və bir hədisdə də var buyurur la yastaqimu qava'ul habaic illa bi thalath hazətlərin qəzası rəbası hazətlərin əmələ gəlməsi o üstən şeydən olar bir istisxariha litu'zam və istiqtamiha lituzhar və bitağciliha onu kiçik biləsən bir iş görəndə kiçik biləsən ki böyük olsa Allahın da yanı böyüsün yani o nə eləsənsə xeyir işdən onu kiçik bil sonra iki gizlət xeyir işi ki o aşkar olsun Allah tərəfindən sən gizlət Allah aşkar eləyəcək və o işi xeyir işi tez gör gələn ki o iş bərəkətdə olsun bir hədisdə var la tücub alə nəfsikəl hüquq və asbir alə nəvaib və la tədxul fi şeyin nəzarratuhu aleykə ağzam min mənfaatihi li əxik buyurur öz və hüquqları vacib eləmə yəni belə deyək də gələsən söz versin ki məsələ əməl eləyə bilmirsən böyük bir şeylər deyirsən insanlara ama əməl eləyə bilmirsən ya kim nəsə borc alsan qaytara bilmirsən misal çəkirəm sonra deyir əllalara səbr elə və asbir alə nəvaib və daxil olma o yerə ki, o şeyə ki, belə deyək, onun ziyanı mənfəətindən daha çoxdur, daha böyükdür sənin qardaşın üçün, mömin qardaşın üçün. Yəni, mömin qardaşı o elə bir şey elə gedən ki, o xeyir görsün ondan, onu elə yerə daxil eləmək edən ki, o ziyana düşsün. Xeyir verməksən, onu ziyana salmışsan.